Qəzza zolağının şimalındakı Cəbəliyə qaçqın düşərgəsinə zərbələr helikopter vasitəsilə endirilib. Hücum zamanı iki fələstinin həlak olduğu bildirilir. Qəzzanın səhiyyə mənbələrindən verilən məlumata görə, ötən 24 saatda 117 fələstinli həyatından məhrum olub, 152 nəfər yaralanıb. Rəfah şəhərinin qərbində bir avtomobilin vurulması nəticəsində 3 Həmas döyüşçünün öldürüldüyü bildirilir. Şəhərdəki 3 yaşayış binasının atəşə tutulması isə 25 nəfərin ölümü ilə nəticələnib. Bu arada Həmas tərəfindən əsir saxlanılan İsraillilərin ailə üzvləri Tel-Əvivdə və Qüdsdə etiraz aksiyaları keçiriblər. Tel-Əvivdə Müdafiə Nazirliyinin binasına doğru hərəkət edən nümayişçilər dərhal atəşkəsin bərqərar olunmasını, İordan çayının qərb sahilində məskunlaşmış yəhudilərin hücumlarına son verilməsini, əsirlərin azad olunması üçün səylərin artırılmasını tələb ediblər. Bir neçə saatdan sonra aksiya iştirakçılarına hökumətin istefasını tələb edən daha bir qrup qoşulub. Ərazidəki əsas yolu bağlayan aksiya iştirakçıları baş nazir Binyamin Netanyahunu siyasi ambisiyaları uğruna əsirləri qurban verməkdə günahlandırıblar. Polis yolu açmaq üçün müdaxilə edib. Nümayişçilərdən 11 nəfəri həbs olunub. Qüds şəhərinin qərbində etiraz aksiyası iştirakçıları İsrail prezidenti İsaq Herzogun evinə doğru yürüş keçiriblər. Aksiyada əsirlərin qohumları və yaxın adamları daxil olmaqla çox sayda İsrailli iştirak edib. Ötən gün dünyanın bir çox ölkələrində Fələstinə dəstək aksiyaları keçirilib. Berlindəki nümayişdə Fələstin, Türkiyə və Cənubi Afrika bayraqları dalğalandırılıb. Qəzzadakı soyqırımı durdurun, insan hüquqları Qəzzanın sərhədlərində bitmir kimi şüarlar səsləndirilib. Nümayişçilər Almanya hökumətini İsrailə yardımdan vazgeçməyə, müharibəyə qarşı sərt mövqe sərgiləməyə çağırıblar. 3000-dən çox insanın iştirak etdiyi aksiya ilə əlaqədar Berlinin mərkəzi rayonlarında ciddi təhlükəsizlik tədbirləri görülüb. Fransa paytaxtında yağışlı hava şəraiti Fələstinə dəstək aksiyasına mane olmayıb. Parisin Respublika meydanına toplaşmış yüzlərlə insan Qəzzada dərhal atəşkəs elan edilməsini tələb edib. Fransız silah şirkətlərini İsrailin cinayətlərinə ortaq olmamağa çağırıblar. Fələstinə dəstək şüarları Vaşinqtonda Ağ Evin qarşısında Lafayet meydanı parkında da səsləndirilib. Zümrüd Hüseynova, Günel Rasımova, ASTV Xəbər.